Yeni məktəb binalarının inşası, mövcudlarının isə müasir səviyyədə yenidən qurulması təhsil sahəsində aparılan islahatların nəticəsidir. Sumqayıt şəhər 2 nömrəli məktəbdə dövlətin təhsilə göstərdiyi diqqət və qayğıdan bəhrələnib. Məktəbin direktoru Sevda Əliyevanın sözlərinə görə bölgələrdə təlim-tərbiyə şəraitinin yaxşılaşdırılmasına, növbəliliyin əsaslı şəkildə azaldılmasına xidmət edən yüzlərlə yeni məktəb binalarının inşası, əsaslı təmiri və onların müasir avadanlıqlarla, o cümlədən informasiya kommunikasiya texnologiyaları ilə təhcisi ümumtəhsilin keyfiyyətinə birbaşa təsir göstərən əhəmiyyətli tədbirlərdəndir. 2017-2018-ci dərs ili ölkənin dövlət ümumtəhsil müəssisələrində təhsildə keyfiyyət ili elan olunduqdan sonra 2 nömrəli məktəbdə də ciddi hazırlıq işləri aparılıb və müxtəlif fən aylıqları təşkil olunub. Onu da bildirək ki, məktəbdə 755 şagird təhsil alır ki, onların təlim tərbiyəsi ilə 55 müəllim məşğul olur. Ölkəmiz üçün müasir düşüncəli və rəqabət qabiliyyətli insan kapitalının formalaşdırılmasında ən kütləvi təhsil sahəsi olan ümumtəhsili xüsusi əhəmiyyətə malikdir. Ona görə də ümumtəhsilin səmərəlilik və effektivliyinin yüksəldilməsi, şagirdlərin dövrün çağırışlarına uyğun keyfiyyətli təhsillə əhatə olunması, onların cəmiyyətdə tələbiyönlü şəxsiyyət və təmpərvər ruhlu yetkin vətəndaş kimi tərbiyəsi daim diqqət mərkəzində çəkilən mühüm vəzifə hesab olunur. 4 nömrəli tam orta məktəbdə də şagirdlərə yüksək təhsil verilməklə yanaşı, onlara vətənpərvərlik hisslərinin aşılanmasına böyük diqqət yetirilir. Məktəbin direktoru Səadət Məmmədovanın sözlərinə görə təhsildə keyfiyyət ili çərçivəsində məktəbdə fizika, kimya, ədəbiyyat, rus dili və bir neçə fən üzrə aylıqlar və gecələr keçirilir. Bu da təhsilin inkişafına göstərilən diqqət və qayğının bariz nümunəsidir. Gültəkin Əliyeva, Şəmsistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.